Azərbaycan qiraət sənətinin əgər olimpiyada baxsaq, o səviyyəyə yüksəlmiş bir qiraətçi idi. Gözəl, fantastik aktyor olmaqla yanaşı, çox böyük bir rejissor idi. Mən gördüm ki, bu çox azad adamdır və bu mənim diqqətimi cəlb edirdi. Və hər bir aktyor istəyərdi ki, bu böyük sənətkarla tərəf müqabil olsun. Onu mən həmişə özümə, deməli, bədii rəhbər, müəllim kimi qəbulləmişəm. Səsi ilə bunun zahiri bir-birinə tuş gəlirdi. Atam da çox bəyənirdi onların oxumağını və deyirdi ki, mən istəyirəm ki, mən həmişə onlar oxusunlar, mən həmişə irəlim. O sözümü heç vaxt yadımdan çıxarmıram. Onlar belə dönüb mənə baxdılar və dedilər, Əminə, sən tək qaldın. Bax da ki, keçər bu leyli zülmət, işraq edərək dəri həqiqət, Elmi ilə ziyalanar bu millət, qalxar bu təəssübü cəhalət. Surət hamı ruh olar məani, aləm hamı eşq olar məhəbbət. Ey dərk edən ol gözəl zamanı, qıllam sənə işdə bir vəsiyyət. Yad et, məni qaybanə yad et. Yad et, məni arifanə yad et. Bu səsi dinləyərkən ana dilimizin necə gözəl, axıcı, zəngin olduğunun bir daha şahidi oluruq. Onun səsi həzin musiqi kimi ruha qida verən könülləri ovsunlayardı. Belə səslərin sehrinə düşən sözlər həm də könüllər fəth eləməyə qadirdi. Onun adını eşidən hər kəsin xatirəsində məhz belə, qeyri-adi, həzin, musiqili, ilahi bir səs canlanır. Bu səsin işığında bərq vuran sözlər böyük sənətkarı hər kəsə doğmalaşdırır. Bu səs Həsən Əbluç səsidir. Onun səsində sözlər bədiləşir, obrazlaşır, müəllifinin dilinə şirinlik qataraq dinləyicisini xəyalən öz dünyasına aparır. Bax beləcə, Həsən Əbluç səsinin sehrinə düşməmək mümkün deyil. Çox nadir və çox böyük qiraət ustalarımızdan biri idi. Yaddaşı da çox, hafizəsi də çox iti və güclü idi və söz ehtiyatı zəngin olduğu qədər də yaddaşında şeir ehtiyatda, nəzmlə deyə biləcəyi, saatlarla dayanmadan söyləyə biləcəyi, yerinə və məqamına görə hər cür işlətmək imkanı olan bir sənətkar idi. O da onun sənətkarlığının böyük bir tərəfi idi. Fani işlərdən əl çək. Kim ki alçalmadı, o yüksələcək. Çalış ahirət əməlinlə al, dininlə, elminlə, sən özün ucal. Səni bu dünyada xoşbəxt eləyər, əqlidən, Əqlinlə yar olsa əgər. Hanı, Həsən kimi səsi, ecazkar səsi olan səslər çoxdur. Lakin bizim səslərdə mən özümü də ona birləşdirirəm. İkimizin səsi elə uzlaşırdı ki,
Hətta bizim repertuarımız da eyniydi. Mən onu sonra daha yaxın biz olduq o vaxt ki, o başladı şeir, atamın şeirlərini oxumağa. O vaxt bilirsiniz, sərbəst şeiri oxuyan azı deyil, sərbəst şeiri başa düşən və onu istədiyi kimi dinləyicilərə çatdıran çox azıdır. Və iki nəfərə mən o cəhətdən minnətdaram. Biri Əminə xanıma, Allah ona uzun ömür versin, Əminə Yusuf qızı. Biri də Həsən Əbülçar, Allah ona rəhmət eləsin. Dənizi görməsəm hər gün elə biləcəm. Hər gün onu görsəm də mən dəniz təşnəsiyəm. Mən dənizə möhtacəm. Dənizdə bir aləm olur günəş qalxanda sulardan. Elə bil qızıl süzülür saçımdan. Sarı balıqlar şütüyüb düşür dalğaların yamacından. Üfüqlər elə bil çəkilir daldalı. Rənglər gizdən paç oynayır. Dəniz sakit olsun ya dalğalı. Dəniz nə rəngdədir? Mavi. Eləmi? Ancaq mən dənizi yaşıl görmüşəm. Dəniz yaşıl olur, eləmi? Ancaq mən dənizi qara görmüşəm. Dəniz qara olur, eləmi? Ancaq mən dənizi ağ görmüşəm. Mən dənizi üşüyən görmüşəm. Mən dənizi acıqlı da görmüşəm. Gülən də. Nə rəngdədir dəniz? Tələbəli illərində Həsən Əbülüç özünün əlbəttə ki, o təcrübəsi ilə, özünün erudisiyası ilə, özünün materialı çox tez mənimsəməsi ilə və təhlil qabiliyyəti ilə, onun çox maraqlı analitik təhlil qabiliyyəti vardı. Bu mənada Həsən Əbülüç hamımızdan seçilirdi. Həsən Əbülüç 1942-ci il aprelin 22-sində Təbrizdə anadan olub. Doğma yurdu 5 yaşında ailəsi ilə birlikdə tərk etməyə məcbur olan balaca Həsən, hələ uşaqlıqdan aktyorluğa böyük həvəs göstərib. O, xalq artisti Lütfü Məmmədbəyovun rəhbərliyi ilə fəaliyyət göstərən xalq teatrına yazılıb. Hətta aktyorluqdan xoşu gəlmədiyi üçün atası Məşədi Abbasqulu Dram Dərnəyinə yazıldığına görə bir neçə dəfə onu tənbih eləmişdi. O, ailəsi tərəfindən təzyiqlərə məruz qalaraq, sənədlərini Politexnik İnstitutuna verib qəbul olsa da, ürəyindəki arzusunu reallaşdırmaq fikrindən dönmür. Birinci kursu başa vurandan sonra, sənədlərini Azərbaycan Dövlət İncəsənət İnstitutunun aktyorluq fakültəsinə təqdim eləyir. Artıq İnstitutun üçüncü kursunda oxuyanda, Həsən Əbülüç Akademik Milli Dram Teatrına dəvət olunur. Gənc aktyor gözəl diksiyası, aydın tələffüzü ilə hamını heyran eləyir. Ulduz sayaraq gözləmişəm hər gecə yarı. Gec gəlmədədir yar, yenə olmuş gecə yarı. Gözlər asılı, yox nə qaraltı, nə də bir səs. Batmış qulağım, gör nə düşürməkdədir darı. Bir quş ayğam söyləyərək gahdan inildər, gahdan onu da yel deyə lay-lay huş aparır. Yatmış hamı bir Allah oyaqdır, daha bir mən, məndən aşağı kimsə yox ondan da yuxarı. Qorxum budu yar gəlməyə birdən açıla süb, bağrım yarılar sübhüm açılma səni tarı. Həsən də, Həsəndən böyük qardaşım Heydər də ümumiyyətlə incəsənət meyilli, ədəbiyyat, mədəniyyət meyilli insanlar idilər. Misal üçün, mən bu yaxınlarda Həsənin məndə olan dəftərini tapmışam. Əbülüç Həsən gənclik şeirlərim. 16-17 yaşında yazdığı şeirlərdir. İndi bir-iki bənd oxuyum. Gözüm gözlərinə yar sataşanda, nədən tez çəkirsən məndən gözünü?
Sənlə yol gedəndə, ya rastlaşanda, nədən deməyirsən ürək sözünü, məndən tez çəkirsən nədən gözünü. Mən Həsən Əbluçu tanıyanda artıq o kifayət qədər tanınmış, şöhrətli bir aktyor idi. Yəni, onun artıq özünün auditoriyası vardı, onu sevənlər, ona rəğbət bəsləyənlər. Çox geniş bir kütlə Həsən Əbluçu artıq bəyənmişdi. Tofiq müəllim çox az adama müstəqil tamaşa verərdi. Həsən Əbluç o zaman bizim auditoriyanın yaxşı tanımadığı bir müəllifin, Sebastianın Adsız Ulduz adlı bir piyesinin səhnə təcəffüsünü ilə məşğul oldu. Sebastiano Azərbaycan dilində, Azərbaycan səhnəsində, Azərbaycan aktyorlarının ifasında çox özünə məxsus səsləndirildi və özünə məxsus təcəssüm etdirildi. Yəni, burada əsas məsələ nədir? Rejissorun dramaturji əsəri səhnə üçün yararlı etmək və aktyorlar üçün onu uğurlu oyun materialına çevirmək idi ki, bunu Həsən Əbluç çox parlaq şəkildə bacarmışdı. Mənim diqqətimi cəlb edən onun, bilirsiniz, həmişə deməli üzündə təbəssüm olmağı idi. Onun, bilirsiniz, belə nətər deyim sizə, belə bir addımlarla, yüngül addımlarla getməsi elə bir uçuş vəziyyətində idi bu insan. Belə bir yüngül plaş giyərdi, belə yüngül kostyum. Əlində həmişə deməli qəzet olardı, ya bir broşur olardı, ya bir kitab olardı. Bilirsiniz, bu daxili azadlığı tərənnüm edən, bax bu elementlər onda var idi. Həsən müəllimlə mənim 80-ci illərdə Milli Akademik Dram Teatrında birgi işlədiyimiz dövr ilk öncə gözlərim qabağında canlanır. Ancaq və ancaq özünə məxsus həyat və yaşam tərzi ilə Milli Akademik Dram Teatrda sayılan və seçilən insanlardan biri idi. İlahinin bəxş elədiyi səs Həsən Əbluzun qəlbindən dilinə süzülüb gəldiyi üçün bu qədər təbii və ecazkardı. Usta sənətkar öz bənzərsiz səsi ilə klassik və çağdaş poeziya nümunələrini tamaşaçıya və dinləyiciyə çatdırırdı. Səsinin işığında bizi klassiklərimizin dövrünə qaytaran Həsən Əbluç təkcə bədii qiraət ustası deyildi. Onun teatrda, televiziyada, radioda ifa elədiyi, rejissor kimi quruluş verdiyi tamaşalar hər bir seyircinin, hər bir dinləyicinin qəlbində silinməz iz buraxıb. Siz özünüzə ayrı bir yerdə iş tapa bilərsiniz. Və siz? Ağlım kəsmir bir adam məni yaxın buraxa. Bir dəmə nə söhbət saldınız? Bəyəm... Bu tükan iki nəfəri dolandıra bilməyəcək. Uşaqlıqdan, deməli, həmişə yardım əlin uzadan olub. Bakıda tələbəli illərimdə, sonra Moskvada rejissorluqda oxuyanda Həsən mənə həm mənəvi dayaq idi, həm maddi dayaq idi və mən burada bir neçə onun məktublarını görürəm. Çoxdur, mən bir 10-15-in saxlamışam, yəni neçə illər, 4 il, 5 il mənə yazdığı məktublardır. İmtihanları əla qiymətlərlə başa vurdum, tələbələrimin də əksəriyyətinə əla verdim. Yəni, həm oxuyurdu rejissorluqda, ikinci təhsilini alırdı, həm də ki, müəllim kimi özü də tələbələrə qiymət yazırdı. Yəni, bax, misal üçün, indi də qiyabiçilərlə əlbəyaxar döyüşləyən, bir də ki, Pəri Cadu ilə ayın 25-də ilk tamaşası və baxış tamaşası olacaq, ikisi də bir vaxtda. Bir tamaşa. Bu mövsüm ancaq bir tamaşa olacaq. Yeni teatr mövsümü onunla başlayacağıq. Mənim adım assistent kimi gedəcək. Tofiq müəllimə, yəni Tofiq Kazımov. Həm müəllimi idi, həm də tamaşa hazırlayanda Həsən ondan əvvəl assistent işləyirdi, sonra ikinci rejissor. Tofiq müəllimlə danışmışıq, növbəti əsərdə yenə işləyəcəyim. Mənim haqqımda fikir müsbətdir. Pəri Cadunu qutaran kimi İlyas Əfəndiyevin yeni əsərini hazırlayacaq. Aktyor, rejissor, müəllim kimi yaddaşlarda qalan Həsən Əbluç, həmçinin bir neçə əsərin müəllifi kimi də tanınırdı. 30 il Azərbaycan Dövlət İncəsənət İnstitutunda səhnə danışığından dərs deyən Həsən Əblucun maraqlı hekayələri,
dram əsərləri də onun pərəstişkarları üçün böyük bir töhfə idi. O, həmçinin Moskvada, Ümum İttifaq Dövlət Kinematografiya İnstitutunda məşhur aktyor və rejissor Yevgeni Matveyevin rəhbərlik elədiyi Azərbaycanlı tələbələrin təhsil aldığı kursda səhnə danışığı fənnindən dərs deyib. Moskva Kinematografiya İnstitutunda oxuyurduq. Bizə dedilər ki, sizə Azərbaycandan səhnə danışığı müəllimi gələcək. Ağlımıza belə gətirmirdik ki, bu televiziya ekranlarından gördüyümüz, səsinə vurğun olduğumuz Həsən Əbluçdur. Yadıma gəlir, elə diqqətlə bizi süzdü. Həsən müəllimin çox qəribə baxışları var idi. İnsanı oxuyurdu. Elə bir rentgen şüaları kimi adamın içinə sirayət edirdi baxışları. Baxdı belə dedi, Azərbaycanlılar, aktyorlar, Azərbaycan dilini bilirsiniz, güldük, gülüşdük, zarafata saldıq. Amma bu sözlərin arxasında böyük bir məna vardı, yəni dərs zamanı. Biz başa düşdük ki, həqiqətən də biz Azərbaycan dili mükəmməl bir dildir və biz onu lazımi qədər bilmirik. Yadıma gəlir, rus dilindən də bizim səhnə danışığı müəllimimiz vardı, Senrej, Alla Dimitrivna. Bir dəfə dərs zamanı Alla Dimitrivna dedi ki, Həsən, можно я посижу у вас на уроках? O da dedi ki, əlbəttə, onlar, Alla Dimitrivna, siz bu uşaqlara birinci kursdan dərs deyirsiniz. Alla Dimitrivna sakit otururdu, Həsən müəllim də bizə Füzulinin qəzəllərindən, ümumiyyətlə qəzəldən danışırdı. Alla Dimitrivna elə bir fikirdən ayıldı və diqqətlə ona qulaq asmağa başladı. O bizə qəzəlin oxuyub, deyib qutarandan sonra Alla Dimitrivna deyir ki, Я вас очень прошу. Mən çox millətdən uşaqlara dərs demişəm, Kinematografiya İnstitutu, Beynəlxalq İnstitutu. Amma hələ öz dilində, milli dilində bu cür gözəl səsi, ifadəsi, danışıq qabiliyyəti olan bir şəxsi görməmişəm. Mən də Məcnundan Füzun aşıqlı istidadı var. Aşıqı sadiq mənəm. Məcnunun ancaq adı var. Nə ola qan tökməkdə mahir olsa çeşmim mərdümü, nüfteyi qabildürür, qəmzən kimi ustadı var. Həsən Əbluç sənətini, insanları sevirdi və bu sevgi onun təbiətində idi. Yəqin ki, onun səsinə hopan şirinlik də bu sevgidən ilə gəlirdi. Canı qanı ilə ifa elədiyi vətəndaşı olmayandan olmaz ölkə vətəndaşı kimi misralardakı həzinlik də görünür elə həmin sevgidən qaynaqlanırdı. Füzulinin məni candan usandırdı. Haqq axtardığına görə dara çəkilmək nəsibi olan Nəsiminin məndə sığar iki cahan qəzəli bu səsin sehri ilə dönə-dönə insanları boğsulaya bildi. Hər dəfə bahilərdən birinin deməli, gözəl yadda qalan misralarından bir beyt, iki beyt deyirdi və söhbətə yekun vururdu. Elə bil ki, o şeirlərlə biz mövzunu qapadırdıq. İndiyə kimi hamı məni görəndə deyir ki, heyf Həsəndən, Həsəndən sənin səsin, sənin ikiliyin tuturdu. İndi səs məsələsini ona görə deyirəm ki, çünki Həsəndə də ecəskar bir səs var idi. Çox kitab oxumuş. Məsələn, indi kitabı oxuyan adam az tapılar. Hər şeyi başa düşən bir insanla mən tərəf müqabilə oldum. Mən heç vaxt ağlıma gəlmirdi ki, bir vaxtlar mən onunla bir yerdə dublyajda iştirak edəcəm, hətta tərəf müqabilə olacağım. Və mən Aleksandr Asimayi aktrisa, rus aktrisasının filmdəki obrazını səsləndirirdim. Tərəf müqabilimsə, dublyajda tərəf müqabilimsə Həsən Əbluç idi, mənim müəllimim. Onu görəndə bir qədər çaşdım. Qorxdum, ehtiyat elədim. Amma o mənə belə baxdı, dedi, öhkəm dur, yanındayam. Sizlərdən saatına baxan vardı. Xeyr, 2-3 dəqiqə ifadəsi qeyri-dəqiqdir.
Bəs siz, Miss Brent? Mən Miss Glaser'la gəzirdim. Sonra gəlib eyvanda əyləşdim. Mən sizi orada görmədim. Görə də bilməzdiniz, sir. Mən evin dalındaydım, külək tutmur oranı. Görürsünüz, cənablar. Hətta apardığımız səthi istintaq da göstərir ki, hamıdan şübhələnmək üçün əsas var. Heç kəsə də bəraət qazandıra bilmərik. Mənim isə ondan bir avasda yaradılıq təmasım. Vaxt oldu ki, mənim bir hekayəm əsasında Ramiz Həsənoğlu bir tamaşa hazırlamışdı. Telefon gecələri adlı mənim bir hekayəm əsasında Həsən Əbluç və Əminə Yusuf qızı. Çox maraqlı bir tamaşa idi və ikisi də çox belə yadda qalan obrazlar yaradırlar. Həmən tamaşa gedən günü səhəri bütün Bakı tamaşa haqqında danışırdı. Və Həsənlə Əminənin oynadığı personajlar, obrazlar hamının dil əzbəri idi və mənim yadımdadır ki, bütün studiya bizi təbrik eləyirdi. Çox təəssüf ki, o tamaşa qalmadı. O tamaşa iki dəfədən artıq getmədi. Lakin indiyə kimi o tamaşa həmişə yaşayır cəmaatın qəlbində o vaxt görən 76-cı ildə o tamaşa çəkilmişdi. Azərbaycan Film Kino Studiyasında çəkilən və dublyaj edilən saysız-hesabsız filmlərin qəhrəmanları məhz Həsən Əblucun səsi ilə danışıb. Sən niyə susursan? Torpaq, dəniz, od, səma. Dəlikür. Dənizə çıxmaq qorxuludur. Yaramaz. Babək. Liftçi qız və onlarla filmlərimizdə Həsən Əbluc səsi tamaşaçıları ovsunluyor. Bu səsin qüdrəti ilə dilimizə çevrilən yüzlərlə obraz bizə doğmalaşır. Torpaqdan danışmaq istəyirəm. Torpaqdan. O uzaq illərin cədar-cədar olmuş, bir damcı suyun əsrətini çəkən torpaqdan. Biz bu torpağın üstündə doğulduq. Hər meynə, hər ağac uğrunda ondan çarpışdıq. Bu torpaq amansız da olurdu. Amma ayrısı bizə gərək deyil. Onun üstündə evlərimizi tikdik. Son mənzilimiz də onun qoynundadır. Bu torpaqda iz qoyub, bu torpağa gedəcəyik. Bir problem bu Yaramaz filmində kim oynayacaq problemi idi. O problem həll olundu, Gürcüstandan aktyor dəvət olundu, Mamuq Hikikəlişvili. Və ikinci problem, bəlkə də daha da artıq deməli vacib problem, kim səsləndirəcək. Çünki kino nədir? Kino təsvirdir, bir də səsdir. Yəni bu, kim bu aktyorun yerinə danışacaq? Və çox axtarışlar getdi, çox. Deməli, demək olar ki, bütün, deməli, nətər deyim sizə, o gündəmdə olan aktyorlar, bütün səsləri yaxşı olan aktyorlar, dublyajda işləyən aktyorlar, hamısı, deməli, sınaqdan keçdilər, amma heç biri yaramadı. Və bu vaxt, deməli, mənim yadıma düşdü həmin o insan, hansı ki, deməli, məni çox maraqlandırmışdı və mən onu müşahidə edirdim və doğrudan da nətər olardı ki, o insan yaddan çıxmışdı. Və dostlarla və orada deməli həmkarlarla söhbət etdik və Həsən Əbluçu bu filmə dəvət etdik. Что с вами, товарищ? Метро боюсь. Боитесь почему? Когда спускаешься под землю, как будто умираешь. А когда наверх поднимаешься, то будто заново рождаешься. Страшно. Зачем ездите, если вам страшно? Нравится мне. Моя фамилия Петров. Я врач-психиатр. Принимаю во второй поликлинике по нечетным. Заходите ко мне. Да? Вы тоже ко мне заходите? Я живу в 4-м микрорайоне, 8-я квартира. Заходите, пожалуйста. Obrazı daha çox bəyəndim Həsən Əbluçun dublyajında ki, o elə bilirsiniz Azərbaycan dilinin o...